İnanmıram ki məni Əli baba kimi başa düşən, mənə Əli baba kimi yaraşan bir özgə rəqqas tapılıydı. O vaxt mən lap civə kimiydim, içimdən qaynayıb daşırdım. Səhnədə mənimlə ayaqlaşmaq hər oğlun işi deyil. Əli baba bunu bacardı. Biz rəqs eləyə-eləyə, elə bil ki, bir-birimizlə şirin-şirin danışırdıq, söhbət eləyirdik. Əli baba mənim bircə jestimi də, hərəkətimi də cavabsız qoymurdu. Hanı o günlər?